Bizim böyük şairimiz Vakıf'ın məqbərəsini açarken Şuşa'ya benim seferimi. Onu ben hiç vaxt unutmayacağım. 250 yıl bundan önce yaşamış, yaratmış Molla Pənah Vakıf'ın mezarını ben kurdum, yarattım ve onun üzerinde bir büyük məqbərə ucalttım. Abidə ucalttım. Bu benim böyük iftihar edə biləcəyim bir hadisədir. Düz 39 il bundan əvvəl 1982-ci ilin yanvarın 14-də Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə inşa edilmiş Molla Pənah Vaqifin məqbərəsinin açılışı olmuşdur. Sosializm dövründə xanın vəzirinin şərəfinə məqbərə ucaltmaq doğrudan da fövqəladə bir hadisədir. Məhz Heydər Əliyevin təkidi və cəsarəti nəticəsində buna o vaxt Azərbaycan nail ola bildi. Bu şəkilləri mən arxivdən tapmışdım. Vaqif poeziya günləri keçirilir. Mən də arzu edirəm ki, sizlə birlikdə gedək Şuşaya. Gedəcəyik. Buna inanın ki, gedəcəyik.